Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi əziz qardaşlar. Bugün iyul ayının 28-i 2024-cü il. Füzuli Qoyunquzu bazarından hər birinizi salamlayıram. Hörmətli qardaşlar, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Qurbətdə yaşayan izləyicilərimizi də salamlayıram. Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin. Daimi videolarımızı baxıb bəyənirsiniz. Allah hər birinizdən razı olsun. Qardaş, bərəkətli olsun. Allah pazarın versin. Bunlar boğaz heyvanlardır. Hamısı yeti. Neçənci qarnadır bunlar? Hamısı şişəkdir, ha? Hamısı birinci qarnadır. Qardaş, neçə ilə deyirsiniz? Qardaş! Neçə ilə deyirsən, qardaş? Çox 500 manatdan hamısı birinci qarna şişəkdir, əziz qardaşlar. Hamısı da boz heyvandır, gördüyünüz kimi. Razılaşma yeri olar. Nömrəyə qeyd edirsə, müştərilər üçün. Nömrəyə qeyd edirsə. Belə çom götürən olsa neçəyə verərsən? 460. Nömrəyə qeyd elə də bəşə bir an. Mol 50, 347, 27, 95. Kim almaq istəyir, qardaşla əlaqə saxlasın. Heyvan da sort heyvan da gördüyünüz kimi. Əziz qardaşlar, bu belə sort quzu var, 320 manata deyilir. Təmiz boz şərə, dəvə qulaq, özə qoşduqdur. Nömrə də qeyd elə, bunu sataq. Nə? Mənim nömrəmlə əlaqə saxlayın. O da 5.50. Bərəkətli olsun. Allah bazarım versin. Neçəmci balyadır bunlar boğazda? 3-ə var, 4-ə var. 3-ə var, 4-ə var. Demək qiymət neçəyədir sizdə? Qiymət dilənə qalır, 3-3-ə var, 3-50-yə var. Hə, qiymət dəyişir də. Nömrəyə də qeyd edirsən, müştərilər səndən əlaqə saxlaya bilsin. Nəyə hardan tapacaq? Nömrəm var da, tapıb zəng edəcək. 051 343 87 97. Kim almaq istəyirsə, əminlə əlaqə saxlaya bilər. Razılaşma yeri onlarda belə çom götürən olsa. Çom götürən olsa, razılaşma yeri də var. Belə boğaz heyvanlar. Bir də boğaz heyvanlar. Allah canını sağ eləsin. Oğlundur sənin? Qardaş oğlu. Qardaş oğludur. Allah canını sağ eləsin. Əziyyət çəkən sağ. Doğmuyor hala, doğacaq. Əziz qardaşlar, o belə keçiləri var, 150 manatdan deyilir. Tək keçiləri 150 manatdan boğaz. Əziz qardaşlar, bu belə keçiləri var. Balalılar 300 manata deyilir. Təhlər də 140-a, 150-yə bu belə dəyişir qiymətlər. Balalılar 300 manat. Ekiz balalı, tək balalı. Tək balalılar 300 manat. Hələb sortu. Baba, Allah sənə dəyməsin. Bunlar balalı qoyunlardır. Bəli, balalı. Neçəyədir bunların qiymətləri? 480. 480-dən. Neçəndir qarnadır bunlar? 2 var, 1 var, 3 var. Quzular da bunlar da, maşallah olsun. Bəli, bəli, quzular da. Nömrəyə qeyd elə bunlar çom sataq. Almışam. Hə, xeyirli olsun. Baba, neçə ilə almışsan? De izləyicilərimiz də bilsin. 480 manatdan. Cavanlığı nə oldu? 2, 3, 4. 2, 3, 4. Əziz izləyicilər. 480 manatdan əmimiz alıb. Allah canını sağ eləsin. Alanın da, satanın da Allah xeyrin versin. Təşəkkür edirəm. Qardaş, bərəkətli olsun. Allah pazarımı versin. Neçə iləndir bu qoyunların qiymətləri? 700 manatdan. 700 manatdan. Balalı damsı. Ha? Hamısı balalı əziz qardaşlar. Cavanlığı nətər? Toğullar da var, toğullu. Baba, paylaş qalıqda gedib bak. Cavanlığı nətər dəmə oğlum? Şəhdilər, şəhd. Bir qarın doğmuş, iki qarın doğmuş. Üç yoxdur burada. Üç yoxdur, ha? 700 manatdan deyilir, razılaşma yeri var. Nömrəzi qeyd edin, sataq. Nömrəzi qeyd edin, sataq. Molo. Görək kim yalan deyir ki? 719, 78, 19.
Ne onda çeşeye sordu. Ben sana söyleyeyim. Mınça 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 yersin. Ben bunu zarı mı diyersin? Baba bereketli olsun. Sortlar neçiyedi? 500 maaş. 500 maaş. Onlar da 450 maaş. Bunlar da 450 maaş. Öz kapının heyvanı. Öz kapının heyvanı da sağlamdı. 100% emanetli. Onlar döllüktü, bu da tamamdı. Bunlar döllüktü, yani tohumluk. Maşallah olsun, süper heyvanı. Nömrem var, koyan oraya göre biz zehten zülten gelir. Deden nömrədir. 050 798 4807 Allah sağ değmesin. Allah canın sağ eləsin. Sen de götürüm ekranı yoksa yok. Oldu. Kardeş bereketli olsun. Bunlar damazlıqdır da ya. Dişi. Neçə ilə deyirsiz bunları? Bunları 320-dən. 320-dən deyirsiz. Amma razılaşma yeri olar da. Olar, olar. Aşağı yeri olar. Nömrə qeyd elə qardaş. 050. Bəli. 050-995. Bəli. 23-93. Adımdan Nurlandı. Kim almazsa Nurlan qardaşdan əlaqə saxlasın. Kardeş, bərəkətli olsun. Bunlar neçənci qarnadır? 1-2-3 Neçiyə deyirsiniz bunları? 1-2 Razılaşma yer olardı. 20-si də qapıda. Nömrəyə qeyd elə də. Nömrə 050 939 3628 Eyvazarlar. Nurlan Eyvazarlar. Nurlan Eyvazarlar. Bərəkətli olsun. Allah pazarınızı versin. Neçiyədir bunların qiymətləri? Bunlar 320 ilə deyirik. 320 ilə. Nə qədətlər olar qardaş? Bunların 17 kilo, 18 kilo. Kapıda bağ. Bəli, bəli. Nömrə qeyd edə bilərsən müştərilər üçün. 050. 050. 396. 396. 99-76. 99-76. Əziz qardaşlar, əziz izləyicilər. Qapısında da var. Kimə nə qədər lazımsa qardaşdan əlaqə saxlaya bilər. Əziz qardaşlar, bax belə saxlamağa gedən quzular var, 205 manatdan deyilir. Gerçəkli çilidir baba. 205 manat. Hamısı da görsünüz, qomral çərəb, boz çərəb. Allah xeyir versin. Kim gəlir, götürün xanı xeyir olsun. Sağ ol baba, sağ ol. Qardaş, bərəkətli olsun. Allah bazarı versin. Saxlamağa gedən heyvanlar da bunlar. Qapında var olan budur. Yox, olan budur. Neçəyə deyirsən bunları? Bunlar 215-dir. 215-dən deyirsən. Erkəkli dişili qardaş. Deşik. Nömrə qeyd eləyirsə 051 bəli. 360 bəli. 90-36 90-36 Kimi heyvanlar var? Hə? Yəni olur da, bu olmasa da başqası olur da sənə. Kimə nə qədər lazımsa tapıb qopalaya bilərsən. Bəli. Bunu yatanlar da çıxır çıxırlar. Yer adam var ağır. Bunları neçəyə deyirsən qardaş? Onları verirəm 150 nə qədər çox. Qoy dədə, quzu nə qədər düşüb? 150 manat. 150. Erkəkli dişilidir bunlar. Soğuyor şey. Nömrəyə qoy bunları sataq da. Nömrəmi. Hə, ver canə. Allah qardaş. O zəhrallar dedilər. Ondan yaxşı baxım yanlara deyir. Amma belə çox məsələ 150 manatdan çox. 225. 225-dən deyirsən, erkəkli dişili. Erkəkli 5 dişi. Nömrə qeyd eləyirsə 10 Əz qardaşlar, bu belə qoyunlar satılır 150 manatdan. Qapıda da dedim var da. Nömrəyə qeyd edə. 050 700 82 84 Aşağı yerləri var da.
Aşağı yerlerde var az kardeşler. 150 manatdan değil, kapısında da var. Kapıda da var. Sofunun karnında pala var. Öyle mi? Ha, ha balalı. Boğaz da yani. Dişleri ağzındadır. Elası var var, elası var yoktu. Borda kıyman değil mi? Şöyle gelir, şöyle. Baba bereketli olsun ay baba. Neçe deysen bunları? 4.50'ye. Erkekti bunlar hamısı. Hamısı erkek. Koştuk öyle mi? Çöl eyvanda. Namazlığa da yarıyor. Kesinlikle. Hem çöl eyvanda. Çöl eyvanda dedi. Yoncuduk diyor. Arpa yiyor. Bilmem de yani bordak değil de. Çarşara. Bordak değil de yani. Yolda dokuyor, akşam gün ortada boynuzda karpayı. Söz diyelim, çomalan olsa razılaşma yeri olar. Razılaşma yeri olar abi. Nömre giydile de. Nömre giydile. Nömre giydile. 051. 634. 634. 0506. 0506. Kim almazsa kardeşle alaka saklayabilir. Maşallah olsun. Heyvan da canlı heyvan da gördüğünüz gibi sort heyvan da az kardeşler. Ve pazarın gülüdür. Pazarın gülüdür. Görürsünüz ha. Kim var? Ne kadar lazım olsa kardeşlerin alaka saklasın. Bahli lazım. Ve. Lel lel lel.